Sumqayıtda 13 yaşlı uşağı elektrik cərəyanı vurub. 2010-cu il təvəllüdlü Əliyev Aslan Zauroğlunu yaşadığı evin yaxınlığında cərəyan vurub. Ağır xəsarət alan məktəbli əvvəlcə Sumqayıtdakı xəstəxanaya, daha sonra Respublika Yanıq Mərkəzinə yerləşdirilib. Başın, qulaq seyvanının, sağ yuxarı ətrafın, gövdənin, arxa sətinin, sol dabanın 3-cü və 4-cü dərəcəli elektrotexniki yanığı, yanıq şoku diaqnozu qoyulan Aslan Əliyev sonra özəl xəstəxanaya köçürülüb. Yaxınlarının bildirdiyinə görə onun cərəyan vuran sağ qolu amputasiya olunub. Yeni yetmənin vəziyyəti ağır olaraq qalır. Qeyd edək ki, Aslan Əliyevin yaxınları açıq sahədə elektrik naqilinin aşağı hündürlükdən keçməsi səbəbindən bədbəxt hadisənin baş verdiyini iddia ediblər.